Azərbaycan gömrükçüləri küllü miqdarda narkotik vasitənin ölkə ərazisindən transit keçməklə İrandan Ukraynaya aparılması cəhdinin qarşısını alıb. Dövlət Gömrük Komitəsi Cənub Ərazi Baş Gömrük İdarəsinin əməliyyat və təhqiqat idarəsinə daxil olan məlumat əsasında Biləsuvar Gömrük Postunda Ukrayna vətəndaşının idarə etdiyi yük avtomobili saxlanılıb və Dövlət Sərhəd Xidmətinin əməkdaşları ilə birgə avtomobilə baxış keçirilib. Həmin nəqliyyat vasitəsinə baxış zamanı yük avtomobilinin qoşqusunda 560 rulon süni dəri yükünün 288-in hər birinin daxilində gizlədilmiş ümumi çəkisi 304 kilogram 154 gram olan narkotik vasitə heroin aşkar edilib. Faktla bağlı araşdırma aparılır.